Xoş gördük. Növbəti mənzil bina evi 3 otaqdan ibarətdir. 110 kvadrat əla, səliqəli təmir, özü də kopçalı. Binanın da orta mərtəbəsində yerləşir. Bu mənzilə sona qədər baxın, çünki sonda bu mənzilin digərlərindən üstün olduğunu görəcəksiniz. Yataq otaqlarından biri kifayət qədər də genişdir, mətbəxi, otaqları və dəhlizi. Bu da ikinci yataq otağı. Bir daha dedim, qanuni 3 otaqdır. Sağda əsas giriş qapısı, solda isə bax əslində bura sanuzeldə çamaşırxana kimi istifadə edirlər. Buranı isə sanuzel kimi. İstəsəz ayıra da ala bilərsiniz. Yəni sizdən asılıdır. Və sonda dediyim həmin üstünlüyü sizə göstərək 110 kvadrat. Cəmi 145 min manata əsas üstünlüyü isə bu mənzilin bax, bu terasıdır. Çay vaxtı istənilən məclisi elə burada verə bilərsiniz. Demək olar ki, evin həm də həyəti var da, yəni bu boyda həyəti var. Hər mənzilə qismət olmur. Belə, evimiz bu qədər. Kanala abunə olun, bildirişləri açın və WhatsApp qeydiyyatından da keçin. İzlədiyiniz üçün təşəkkür.